Salam, hürmetli dinleyicilerim, YouTube kanalının izleyicileri. Benim adım Tamerlan Qurbanov. 2005-ci ildən rəhbər vəzifələrdə müxtəlif şirkətlərdə çalışmışam. İki dövlətdə şirkətlərin rəhbər vəzifələrində çalışmışam. Bir Çin dövlətində, bir Gürcistan dövlətində Saakaşvilin vaxtında şirkət açılıb və o şirkətin şirkət çökmüşdü və o şirkətə məni təyin eləmişdilər ki, dirçəldim və bir ilin nəzdində şirkəti dirçəltdim və sonra sahibkarın özünə qaytardım və Bakıya dönüb digər proyektlərdən məşğul oldum. Yəni bu 2008-ci ildə baş vermişdi və müharibə gedən dövrdə də baş vermişdi. Gürcistan-Rusiya müharibəsi o zamanlardan da krizis menecmenti istifadə edib şirkəti uğurla dirçəltdik. Prezentasiya barədə danışmaq istəyirdim. Əgər şirkət, işlədiyiniz şirkət və ya sahib olduğunuz şirkət batırsa, onu amilləri, göstəriciləri, indikatorları və səbəbləri nədən ortaya gəlir? Niyə görə bu baş verir? Və əgər bu baş vermirsə, əgər bu sizə nə vaxtsa gözləniləcəksə, siz mənim prezentasiyamdan sonra biləcəksiniz ki, hansı amillər, hansı indikatorlar bu şirkətin batırılmasında göstəricilər var və indikatorlar olsa, x-i, 3-ü olsa həmən stop eləyib dəyişmək lazım və ya iş gedə-gedə çox şeyi dəyişmək lazımdır. Əgər olmasa, sizin şirkət çox təəssüf ki, batacaq. Xahiş edirəm, keçək prezentasiyama. Amil var. Əslində 3 amildir. 4-cü amil artıq şirkətin klinik ölümü. Şirkətin batmasına gedən yollar. Aparıcı işçilər əsasən qohumlar və dostlardır. Bu hər yerdə, tək Azərbaycanda deyil, Çində, Gürcüstanda, Avropada, Amerikada, dünyanın hər bir yerində aktual bir mövzudur. Aparıcı işçilər, yaxın dostlar və qohumlardır. Əgər bu dostlar və qohumlar nə cür olmalıdır ki, şirkət batmasın, şirkət uğurla qalxsın, inkişaf eləsin. İkinci amildən biridir ki, şirkətdə zəif bənd axtarışı gedir. Yəni dedikodular falanlar, beşməkanlar, bu qeybətlər və bu həmin zəif bənd axtarışıdır. Üçüncü, işçilərlə qayda qanun tətbiqi, yəni bürokratiya. Sənin işin nədirsə, sən sırf öz işinlə məşğul olmalısan. Bu haçan ki tətbiq olunur, bu da amildir ki, yəni son nöqtədir. Son nöqtə olan zaman işçilər başlayırlar deməyə ki, bu mənim işim deyil. Bu məndə yazılmayıb belə qayda qanun. Məni götürəndə işə bunu mənə deməyiblər, bunu mənə yazılıb verməyiblər. Mən gəlmişəm işləməyə, tutalım ki, rəhbər vəzifədə, amma mən şofer kimi işləyirəm. Mən kimisə evinə aparıram. Və ya kimsə gəlir deyir ki, mən şofer kimi işləməyə gəlmişəm, amma məni təhvil təslimə göndərirlər, filan beşmək. Bu olan zaman bilin ki, sizin şirkətiniz müflisləşmənin son nöqtəsindədir. Yəni bu qayda qanun tətbiqi nöqtəsidir, bürokrasiya nöqtəsidir. Dördüncü ən sonu odur ki, şirkətin klinik ölümü. Yəni siz artıq zənn edin ki
Avtobusa minmişsiniz ve o avtobus qayadan aşağı düşür. Siz sürücünün elinden sükanı alsanız da, özünüzü pencereni açıp bayrağı atsanız da, bu hiç de sizi ölümden veya hasaretten canınızı kurtarabilmeyeceksiniz. Yani sizin şirket batır. Bu son noktadır. Geçmek istiyordum aparıcı işçi birinci mevzumuza ki aparıcı işçiler qohumlar ve dostlardır. Yani birinci müflisleşmeye giden yol, bankrotluğa giden yol ve şirketin çökmeye giden yolu yüze yüz bilin ki bu yakın qohum ve dostlarınızın aparıcı işlerde işlemesidir. Mənə de deyirlər ki, pes, necə olur ki başka adamı da getirsek, ona iş tapşırsaq ve ona neyse havale eləsək, o işi öğrenip sabahları bizim rəqibimiz kimi qabağımıza çıxar ve bizi çöktürə bilər. Bəli, belə hallar baş verib, amma əsasən 70, %80% əsasən bu işleri görən məhz yaxın dostlar ve qohumlar olub. Kənardan gələn şəxs biraz ehtiyatla davranır, biraz qorxuyla davranır. O yerə gəlir ki, o kənardan gələn şəxs sizin dostunuz, yaxın dostunuz və sonradan qohumunuz olmayana qədər. O bir çərçivənin keçəndən sonraki o sizin işçiniz keçib oldu dost. O zamandan bak bu tətbiq olunur. Yani yakın dostlar ve qohumlar iki yere bölünür. Vampir ve donor. Ve diğer işçiler götürmüşüm. Vampirler yani istihlakçıdırlar. Yani sizin bütün enerjinizi, bütün işlerinizi, yani sizin qanınızı içen adamlar. Ne barədə? Yani böyle bir lətifə var ki, ben işləyirəm, ama pulu kazananlar onlardır. Yani bu lətifəni hamınız bilirsiniz. Oturup səhər-səhər gəlir işe bir yes və no düyməsini basır. Akşam da gedəndə yes və no düyməsini basıp gedir və zənn edir ki, bütün işleri bu görür və öz rəhbərinə hələ minnətlə bildirir ki, mən işləməsəm, mən olmasam, sən batarsan, sən belə çökərsən, falan beşməkan. Bu vampirlərdir. Yəni daima onu işə götürəni borclu çıxardar, daima onu işe götürənin pulunu sayar, deyər ki, sən multimilyonersən, mənə isə verən pulunuz qəpik quruşdur, mən səhərdən axşamacan çalışıram, mən sənə bu qədər xeyir vermişəm, ve diğer ve ilahir. Bu yani dostlar ve qohumlar vampir qismindədirlər. Ve yani bu vampir kategoriyada olan dostlar ve qohumlardır. İkinci kategoriyada dostlar ve qohumlar var ki, hansı ki onlar da hayatımızda mövcuddur. Onlar donorlar. Donorlar ise gece ve gündüz sizin için çalışarlar. Yani rehber için çalışarlar ve siz hatta tapışırmadığınız işleri mükemmel görürler ve sizin hatta fikirleşmediğiniz problemler olabilir ki, onlar özleri hallederler ve size de demezler. Bunu özlerinden bir borç bilirler ki, siz onlara el tutmuşsunuz, siz onları destekleyirsiniz, siz onlara kömekliyirsiniz. Bunların donorların çok pis xasiyyeti olur. Çok küsegen olurlar. Eğer siz yani rehber olarak rehber bir şəxs bu donorların xətrinə mi deysə, misal için bir acı bir söz desə, bir kobud bir zarafat eləsə, bir destek olmasa, bir biganə, hatta biganəlik onun probleminə veya isteğine biganəlik yanaşsa,
Bu donuzlar çok küsürler, çok inciyirler ve özlerinden kapanırlar. Ve hem size nefret edirler, hem de sizin diğer dostlarınıza ve kovumlarınıza ki hansı ki vampir ismindedirler. Bu artık muharebe, soyuq muharebe şəraiti baş verir. Bu yerde istedim deyim ki, diğer işçiler özlerini necə aparırlar. Her defa mesela için 10 nəfər işçi götürmüşsünüzsə şirkətə, o onun 5'i dost, 5'i qohum ola bilər. Eğer sizin işçi sayınız 30, 40, 50, 100'dirsə, hamısı sizin qohum ve dostlarınız ola bilməz. Təbii ki, aparıcı işlerde sizin dostunuz ve qohumunuzdur. Diğer işçiler ise siviller, dostun dostu, tanışın bilişin oradan buradan yığılan adamlardır ki, hansı ki çok ehtiyat lazımlı insanlar olu bilərlər, çox profesyonel insanlar olu bilərlər ve məhz ona göre de siz onlara risk edib siviyle götürmüşsünüz, çünkü onların elediği işlere ihtiyacınız var. Onlar ise bu mühitte çok özlerini çok qəşəng aparmağı nümayiş edirlər. Onlar sadece gizli yollarla maksimum sizin şirketinizden faydalanmağı eləyirlər. Yani ki, ben de yine de tecrübemde olup, tutalım ki yağ satan bir şirket olup ve o şirkette aparıcı dediğim gibi qohumlar vampir ve donor qohumlarıydı. Bunların arasında bir sıra sözleşmeler falanlar gedirdi. Diğer işçiler ise müşterilerle görüşürdüler ve şirketin mensubunu teklif edirdiler. Aynı zamanda da özlerinin mesela şun ehtiyat hisseleri var idi. Mesela şun maşınların ehtiyat hisselerini teklif edirdiler. Ve diğer məhsullar var ki, mesela üçün özlerinden, mesela üçün Çin'den, oradan, buradan, Türkiye'den siparişler kabul edirdiler ki, online ki bu müşterilerin ihtiyaçlarını bağlamak için öz adlarından artık, yani özlerine sizin məhsulunuzdan istifadə edip özlerine biznes kurmaya çalışırdılar ve KPI denilen bir söz var, yani verimlilik koeffisienti. Verimlilik koeffisienti sizin işinize 20% sərf edildiler. Öz işlerine ise 80%. Bu neden ileri gelirdi? Onlar görürdüler ki sizin qohumlarınız, vampir qohumlarınız necə özlerini aparır, donor qohumlarınız necə özlerini aparır ve bu mühitten bilirdiler ki burada özümü sakit aparmağım lazım ve sakitçene öz işlerimi görmeyim lazım. Ne diseler baş üstə buyurun mütləq sözleri istifadə edemekle öz işlerini alttan yavaş yavaş görürdüler. Sizin ise onlardan gözlediğiniz 100% verimliliğin yerine siz onlardan 20% verimlilik alırdınız ve işleriniz yavaş yavaş çökmeye başlayırdı.